Mən Göyçay rayonunun Şahadət kəndində yaşayıram. Hacıyevə minirəm. Bizim sudan böyük ehtiyacımız var suya. Suumuz gəlmir. Dəfələrlə bundan ötəri su təhsilatına müraciət eləmişik. İcra nümayəndəliyinə getmişik. Ona icra hakimi gəlib ona da müraciət eləmişik. Bizə 3 ay vaxt vermişdi ki, 3 ay kimi sizin suyunuz olacaq. 6 ay keçib üstündən hələ suyumuz yoxdur. Biz maşınla aldıq. Bir ayda 4 maşın aldıq. 25 manat, ayda 100 manat eləyir. Biz hardan alaq bundan? Çətinlik çəkirik. Başınıza dönərəm. Aidiyyəti qurumlardan xahiş edirəm. Bizə köməkli eləsin. Bizim yolumuz da bu haldadır. İşığımız gəlmir. Bir yaxından işığımız var idi. 20-25 adama çəkilmişdi. İndi 50 evdir. İşıq çatmır. Xahiş edirəm. Bizə köməkli eləsin aidiyyəti qurumlar. Bir dənə xahişim budur ki, bizə köməkli olsun. Bu sudan, işıqla, yolumuzdakı davide belə gördünüz özünüz. Mən Hacıyev Şehid Xadim Əmimiz oğlu 1950-ci ildə anadan olmuşam Şahadət kəndində. Bir neçə vaxtı da bizim bir ildir bizim suumuz gəlmir. Bir ildir. Sovet dövründən də Sovet dövründən bizə bir su gəlmir. Neçə dəfə də icra hakiminə müraciət eləmişik, bələdiyyə demişik. Ondan sonrasında burada icra hakimi bizi qəbul elədi. Orada da dedik, işığı da dedik. Suyu da dedik. Dedi ki 6 ay size 3 aydan sonra su vereceğiz. Vermediler kardeş. Bak ben bu suda çimirəm. Bak bu suda. Bu arxın suunda ben çimirəm. İndi ben xahiş edirəm ki adiyyatı təşkilatda bizə baxsın, köməkli eləsin, su versinler. Ben Hacıyeva Elnare, Şahadət Qarabola kəndində yaşayıram. Bu küçədə. Bizim de su problemimiz var. Çünkü su tapırıq işletmeye. Puldan alırıq. Ayda 4 maşın, 5 maşın suyu puldan alırıq. Qonum qonşu ilə də üz göz düşmüşük ki, bizə su verin, su verin. Heç kəs bizə su vermir. Adiyyəti qurumların yanında ərizə yazıb, hamımız təsdiqlamışıq ki, bizim küçəmizdə su yoxdur. Haradasa 30 evdir, 15 evdir. Hər evdən də 10 nəfərdən, 7 nəfərdən hesablayanda gör nə qədər insan olur. Bu insanların hamısını su tapırıq içməyə. Küçəmizdə su yoxdur, məhəlləmizə su gəlmir. Qalmışıq susuz. Pul da yoxdur, imkan da yoxdur ki, məsələn, alıb işlədəsən, nə qədər maşından alıb işlətmək olar? Yolumuz belə, işığımız zəifdir. Küçəmizdə bizim heç nəyimizə, yəni, çox elə bir ki, biz haradasa yaşayırıq, Afrikada yaşayırıq, düzəngahlıda yaşayırıq, su sarından biz elə zarırıq. Toz çoxdur, amma su yoxdur ki, biz onu zibiri yuvu təmizləməyə. Bu arxın suyundan istifadə edirik, əlim, əyağımın hamısı yara səbir. Bundan biz ev eşik sildik, bundan biz, məsəl üçün, lazım olanda yoğunuruq da. Su yoxdur, imkan yoxdur. Baxın, qazı öldürüb leşin turluyublar ora. Hamısı zirzibildir, kanalizasiya axıdır gəlir. Hamımızı əlimizə, əyağımız yaradır. Hamımızı göbələk yarasıdır bu cəmaat. Hamısı bu, heyvanlar da içəndə bu sudan hamısı xəstəliyə tapılır. Xahiş edirik, bizə su verir. Bizim suyumuz yoxdur. Gəlsinlər, suyu çeksinlər, bizə abunə olaq, suya bizə su versinlər. Cəv Sahir Hacınamlar doğrudur. Şahadət kənd sakini. İndi burada ceyvənlərin hamısı ilə mən şərikəm, yəni ceyirdi. Çünki yəni su cəhətdən biz çox çətin bir çəkirik. Amma bizim evimizin yanından harbisa 100 metrəlikdən su xətti keçir. Göyçay təmin edən su xəttindən biri də buradan keçir. Yəni bizə imkan varsa buradan bir dənə xətt versinlər. Harisa bir 10-15 ev var, bizə bir dənə xəst versinlər ki, bizi sonra təmin olunsun. Mən haradasa bir ay bundan əvvəl Su Təsərrüfat Nazirinin müavinin yanında oldum. Yəni ona da mən məsləhət elədim. Dedim, yox, mən biz oradan sizə su verə bilmərik. Siz deyil, çox xoşbəxt adamsınız ki, sizin lino xəttiniz var. Deyirəm, ay qardaş, mənim boş linanı mən ninirəm. Əgər o xəttə su yoxdursa, mən boş linanı neynirəm? Yoxdur, sərəncam verərək o linanı suyla doldurarlar. Hani yenə sərəncam var, ya bir şey var, ondan neçə vaxt keçib, bir aydan yuxarıdır, nə xətt suyla dolu, nə bir şey. Hazır burada böyrümüzdən keçir, də su linası burada böyrümüzdən keçir. Buradan bizə bir nə xətt versin, çox cüyün qoysun, nə bir şey eləsin. Xaş edirik, bizdən buradan bir nə xətt versin.